Salam hörmətli kanal izləyicilərimiz. Birnə məsimə sazlıq qəsəbəsində mərkəzində şəxsi tikili. 2 mərtəbəli, 6 otağlı, 4 sot torpaq sahəsi üzərində inşa olunmuş. Bax belə bir gözəl bir həyəti. Navesin göstədim sizə. Navesi də ki, mə aşağıda demək bir səhiyyə xərabı orada bir navesi var. Evin sol tərəfində, arxa tərəfində bağ, bağçası var. Elə gələn dəqiqələrdə mən o yeməci tanış edəcəm. Bax belə bir geniş bir həyəti hansısa bu burdadır. Maşın girməyən dərhabəsidir. Burda əli qapısıdır. Düz mərkəz yolunun üzərində yerləşir. Yer, yer cəhətdən çox superdir. E, əli Hava Teyranı yaxında Bravo Marketdə, Şok Marketə çox yaxın yerdə yerləşir. 525, 569, 500 e, 35 nömrəli marshrut xəttlə düz qapısının ağzından keçir. Bax belə bir gözəl bir şəxsi tikilimizdir. Ümumiyyətlə torpaq sahəsi 4 sotdur. 180 kvadrat yaxın ümumi evimizin tikinti sahəsidir. Bax burada belə bir gözəl bir manqalın edir soğuz üzrümlə işdən lib hazırlanıb bax belə bir gözəl bir manqal nidir. Pişlək vəziyyətdədir. Sol tərəfində isə moyafasıdır. Yəni əl yumağı, qab qazaq yumağı buradan moyokası. Yəni altında da kladovkası var. İndi isə mənisi məhayət e, həyətinin səsinə arxa tərəfindən bağa baxırsan mən tanıış edim. Burada da yəni geniş bir məclis qurmaq olar. Bax görün nə boydu məsəl üçün. Demə ola ki bura hər də sə bir e, gözəldən, yəni 200 kvadrat yaxın bax burada belə bir navesin 6-dır, 200 kvadrat yaxın. Və burada evimizin sağ tərəfi də, sol tərəfi də, arxa tərəfi də hamısı pəncərələr öz həyətində baxır pəncərələr. Burada hələ bupas bura, xətinə kimi çəkiblər ki, yəni ondan istifadə etmək olsun. Burada isə evin sağ tərəfində kladovkaçıdır. Yəni həm pankə, həm də ki, e, hətta lazım olan məişət əşyaları yığılır bura. Bəndəyimizin bağa-bağçası ilə məhz tanış edim. Bir də buradan navesini görsəniz, bax belə bir gözəl bir navestdə eviniz yerləşir. Əmimiz gördüyünüz kimi beş daş kürsüdədir. Belə gözəl bir kürsüdədir pəncərələrdə gördüyünüz kimi hamısı gül səhətinə baxır. Bura isə evimizin bağ, bağçasıdır. Burada da əlavə ərov mokası var ki, əlöy məhsul mokadır burada. Həqiqətən əlavə ərov sanata qoşulan mövcuddur. Burada həm dekorativ ağaclar, həm e, bəhər verən ağaclar burada. Bu dördüncüsü məşmulaqdır, əncildir, fındıqdır. Bunlar hamısı burada gözəl bir bağ, bağçası var. Ağacın adını bilmədim, amma mənə çox yaxşı ağac oxşayır. Feyxoçuna kimi bax belə bir gözəl ağacdır. Bağa bağçası var. Evin arxa tərəfində bağbahçəsi və bisetikası var. Onu görsən, sən gilə sağ ağacına kimi. Burada həm dekorativ güllər də var, burada meyvə ağacları da var burada. Press evimizin arxasıdır. Arxasında da balkon mövcuddur. İçərilən dəyərlə evimizin içini də mən sizə tanış edəcəm. 2 dənə də burada arxaya baxan pəncərədir. Sol tərəfdə sanata qoşan. Yeri də orada. Burada da yenə də tənəkdir. Tənəyin altına da rahatlıqdan burda stol su qoyur burda. Qəşəng istira etmir olar. Hamsının bütün işıqlandırma sistemidir. Burda sol tərəfində isə hətta toyuqsuz saxlama üçün əlavə olaraq torpaq sahəsi saxlanılıb və it saxlayıla çoxsa saxlayıcı bax burda setqalanıb hazır vəziyyətdədir. Bax belə bir gözəl bir bağ-bağçası var. Evimiz dərindən ucu satılır onu xatırladım sizə. Evin də torpağın tam mütləq sənədləri qaydasındadır. İpotekiya yaradı, ipotekası tirdit ayırıbsa ipotekadan evimizi əldə edə bilərsiz. Kupçalıdır evün də torpağında. İnşallah ev olmayan insanlar Allah təala belə gözəl bir qismət etsin. İndi isə mən sizi Ən düzə imansın da məs tanış edirəm. Evimizin içi, gördüyünüz geniş bir koridor sistemidir burda. Saxtarda da kom e, kombi seksiyası burda pətiyə qurulub burda. Avtomatlardır, elektrik ayrıcılarıdır, hamısı adlən bir-bir razetka qurçatla, hamısı ayrıcısı adlənidir. Sağda belə bir güzgüdür, yəni bax belə bir həyat yanı اساسından mən tanış edim bu həyatı görsənim bir daha belə Evimiz ümumiyyətlə 180 kvadrat yaxın, ümumi evimiz ikinci sayəsidir. 6 otaqdan ibarətdir. Şəxsi tikilidir. 4 sot torpaq sahəsi üzərində inşa olunub. Sağda evimizin sanitarlar qovşağıdır. Mətbəximizdir, bir otağımız və ikinci otağımızdır. Birinci növbədə mən sizi ona otağına təhsil edəndə bax belə bir gözəl bir qonaq otağıdır. 4 dövrəmə qoşa daşla inşa olunub. Ona baxanda 1, 2, 3 dənə pəncərə mövcuddur. Pəncərələrin qırağları da gördüyünüz kimi, paq olimpikada hamısı mərmərən təsirs olunub. Kombi sistemi işləf vəziyyətdə. Solda da var kombi sistemi, sağda da işləf vəziyyətdə. Optik interneti kimi. Tam. Ondan da sağa bu da ikinci mərtəbə qalxan pilləkandır və sol tərəfində yataq otağıdır. Bax belə bir gözəl bir yataq otağıdır. Yataq otağı demə ola bilər, sadəcə Yeri məqavdatəyə yaxın. Yataq otağıdır. Bəlkə də bir az ondan çox olar. Hündürlüyü 3 metrdir. Evimiz elementu çox super saxlanılıb, səliqəli saxlanılıb. Burdan da mən sizə göstərdim. Bax, belə bir gözəl bir birinci mərtəbə yataq otağıdır. Sol pəncərəsi də birbaşa öz həyətinə baxır. Burdan da mən sizə göstərdim. Birbaşa öz həyətinə baxır. Və burda isə mətbəxidir. Burada ara kəsmələr də gördüyünüz kimi qoşa daşla inşa olunub. Burası isə mətbəxdir. Mətbəxin də pəncərəsi birbaşa ös həyətindən baxır. Mətbəx mebel yığıldıdan sonra gördüyünüz kimi burda sol tərəfində stol-stuluqlar rastılmama nar etməy olar. Kombi seçəsi işlək vəziyyətdədir. Bax, belə bir gözəl bir mətbəx mebeli də var ki, tam işlək vəziyyətdədir. Burası evimizin sanuzelidir. Sanuzel də istətpolma təəssüs olunub. Genişdir. Deməli, o axardasa 11 kvadratdan 12 kvadrat sanuzeldir. Tam tamı hazır vəziyyətdə, işlək vəziyyətdədir. Hazır su, işıq hamsi tam qaydasında. Burada prilekanın altında kladovkaçını nəzərə tutub onu göstədim sizə. Bax belə kladovkadır, əlavə əşyalar qoyulur. Həm də kombi sistemi də bax burda gördüyünüz kimi işlək vəziyyətdə qoyulub burda. İndi isə mən sizə ikinci mərtəbəsini tanıdım. Evimiz bir dəfə qatladığım ki 6 otaqdan, 180 kvadratə yaxın evimizin ümumi tikintisidir. Burada pilləkanın başını göstərdim ki, sizə pəncərə var burada. Pilləkan da manat betonla təsils olunub. Yuxarı mərtəbədə 4 otaqdan ibarətdir. 1, 2, 3 və 4-cü sağda otaqdır. 4-cü otağın böyük otağına mən sancdım. Bax, belə bir geniş bir otaqdır. İki ailə də yararlıdır. Deməli ola ki, bu otağımız da qonaq otağı kimi istifadə olunur. Belə bir geniş bir qonaq otağıdır burada da. 1 2 3 4 dənə pəncərə mövcuddur ki, burada. Demək ki, qonaq otağımız hardasa yəni 35-40 kvadrat civarındadır. Geniş kvadrat sistemidir. Burası isə uşaqlar üçün nəzərdə tutmuş yataq otağıdır. Ən böyük yataq otağımız budur. Pəncərənin qarşını kəsən bir maneə yoxdur. bəs 5-ci otağımızdır. Buradan da pəncərəsi birbaşa səhətə baxır. Mərkəz yoldan məsafəsi deməli 40-50 metr məsafədə yerləşir. Çox e, gözəl bir yer yerləşir. 40-50 metr məsafədə yerləşməyə baxmayaraq çox sakit yerdədir. Yəni maşınların səsi və yaxud da ki, hər hansı bir məsələ üçün e, səs-küy e, həyatına evə gəlmir. Onu da xatırladımsa, bu isə Burası sonuncu yataq otağıdır. Gördüyünüz otaqlar da yetərlicə genişdir. Bir də xatırlam, evimiz tam qutsalıdır. Evin də torpanı tam bütün sənədləri qaydasındadır. Evimiz 200.000 manata satışa çıxıb. Sözsüz ki, real alıcıdan endirim olunacaq. Əgər ipoteka varsa, kredit ayrılsa, ipoteka ilə də evimizi əldə edə bilərsiz. Evimiz əşyasız formada 200.000 manata satılır. İstəyə görə əşyalı formada da satıla bilər. Əlavə məlumat üçün zəhbrə bilərsiniz. Kanalımıza abunə olmağı, video bəyənməyi unutmayın ki, yeni satışa çıxan evləri birinci növbədə siz tanış ola biləsiniz.